صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. Yeniden sizleri hoş gördük, aziz ve değerli Zehra TV izleyicileri. Allahu Tebariki ve Teala bu günümüzü, sabahımızı, ahiretimizi hayır eylesin. İnşallah bu ümidle bu verilişlerimiz siz aziz ve değerli izleyicilere fayda verecek. Çünkü burada söylenilen sözler Kur'an ayeleridir, Peygamberimizin sözleridir, imamlarımızın sözleridir. Ve bu programı təşkil edenler de ümidimiz budur ki, İmam Zaman Aleyhisselam'ın nezaretindedirler. Allah onları da bütün işlerinde muvaffaq eləsin. Biz keçen söhbətimizde size bir hadis nəql eləmişdik. Hadis birinci imamımız Mubla Əmirul Müminin Ali Aleyhisselam'dan nəql olunmuşdu. O da nəql eləmişdi Peygamberimizden ki, hadisin əvvəli bundan ibarət idi. Bir nəfər şəxs geldi Peygamberin yanına, dedi ya Resulallah, mənə bir əməl öyrət. O əməlin nəticəsində Allah məni sevsin və Allahın məxluqları məni sevsin. Biz keçən söhbətimizdə bu nöqtəni sizin nəzərinizə çatdırdıq ki, Peyğəmbər buyurdu, əgər istəyirsən Allah səni sevsin, onda Allahdan qorx, təqvalı ol. Bu haqda bir neçə dənə ayə, hədis, rivayət nəzərinizə çatdırdıq. Bugün o hədisin ikinci cümləsini nəzərinizə çatdırmaq istəyirik. Peyğəmbərimiz buyurdu o şəxsə, فَإِذَا أَرَدْتَ أَنْ يُحِبَّكَ الْمَخْلُوقُونَ فَأَحْسِنْ إِلَيْهِمْ وَرَفَضْ مَا فِي أَيْدِيهِمْ. Resul-i Ekrem sallallahu aleyhi ve aleyh buyurdu, eğer istiyorsan Allah'ın mehlukları, yani yaranmışlar, seni sevsin, sana mehabbet etsin, فَأَحْسَنِ اِلَيْهِمْ, onlara yaxşılıq ilə, وَرْفَزْ مَا فِي اَيْدِيهِمْ, və onların əllərində olan mal və dövlətdən gözünü çək. Hədisin birinci hissəsində ki, Peyğəmbərimiz buyurur, məxluqlara yaxşılıq eləsən, onlar səni sevəcək. O məlum, hər bir məxluq belədir. İstəyir heyvan ola, istəyir insan ola. Ona insan yaxşılıq edəndə hardasa bir ünsiyyət yaranır. Və eyni zamanda hədisin ikinci hissəsində Həzrət buyurdu ki, fərfəz mafi əydihim, insanların əllərində olan var və dövlətdən gözünü çəkindir. Bu da səbəb olur ki, o insanlar sənə məhəbbət eləsinlər, səni sevsinlər. Nə qədər bir nəfərin digər insanların əllərində olan var, dövlət, şöhrət vəzifəsində gözü oldu, o insanlar onu sevməzlər. Nəzərdə tutarlar ki, bu məndən münasibət qurur, məndən yaxınlaşır, səbəbi mənim var dövlətimdir. Və bu nöqtədən də onu heç vaxt sevməzdir. Amma insan bir cür elədi ki, dostluq elədi, münasibət qurdu, amma onun var dövlətinə, vəzifəsinə, şanına, şöhrətinə görə yox, təbii ki, o insanlar da onu sevəcəklər. Məsələ bundadır ki, biz əgər özümüzü təqva əhli eləyəndən sonra, Allah bizi sevəndən sonra, Allah'a istəkli olandan sonra lazımdırmı ki, biz özümüzü bir hala salaq ki, insanlar da bizi sevsin?
Yəni bu bizə lazımdır, yoxsa elə bir cür əməl eləyək ki, ancaq Allah bizi sevsin. Cəmiyyətin bizi sevməyə ehtiyacı yoxdur. Görək bu kifayət eləyər, yoxsa cəmiyyətin bizə məhəbbəti də lazımdır. Ona görə də biz bu sualın cavabını almaq üçün müraciət eləyərik Qurani Kərimə, müraciət eləyərik imamlarımızın sözlərinə, müraciət eləyərik Peyğəmbərimizin hədislərinə. Bəli, hədislərdə, hətta dualarda gəlib ki, insanlar tərəfindən də sevilmək özü nemətlərdən biridir. Yəni, gərək insan belə hesablamasın ki, məni Allah sevdi, bu bəsdir. İnsanların sevməyi, insanların məhəbbəti lazım deyil. Çünki hədislər həm eyni zamanda ayədə və dualarda gəlib ki, insanların bizi sevməyi özü bir nemətdir. Hətta bəzi rivayətlərdə var, sifariş olunub ki, insanlar bir cür eləsin ki, insanlar onları sevsin, insanlar onlara məhəbbət eləsin. Məsələn, ziyarətnamələrin birində belə bir cümlə gəlib. Baxaq bu cümləyə, görək bu cümlədə nə buyurulur? İmam Səccad əleyhissəlamdan, dördüncü imamdandır. Həzrət buyurur, Allahümme fəcəl nəfsi mutmainnətən bi qədərik. Pərverdigara, mənası budur. Pərverdigara, mənim nəfsimi öz qədərüvə mütməinn elə. Yəni, hər nə baş verəcək, sən tərəfdən məni ona razı elə, məni ona mütməinn elə. Raziyyətən bi qəzaik. İlahi, məni qəza bu qədərüvə razı elə. Muliətən bi zikrik və duaik. Məni öz duava, öz zikrüvə mənus elə, ünsiyyətli elə. Məhbubətən fi ərzik və səmadik. Baxın, duanın axırıncı kəlməsində imam nə buyurur? Pərverdigara, məni məhbub elə, məni sevimli elə, həm yerində, həm göyündə. Baxın, Həzrət burada hələ tək yer əhlini demədi, göy əhlini də qeyd elədi. Dua elədi ki, İlahi məni sevimli elə həm yerdə yaşayanlara, həm göydə yaşayanlara. Həzrət həm səmanı dedi, həm ərzi dedi, həm yeri, həm göyü dedi. Baxın, duanın bu cümləsindən biz anlayırıq ki, insanlar tərəfindən sevilmək də bir nemətdir. Hətta imam burada dua eləyir. Və şübhə yoxdur ki, imamın duası bizə bir dərsdir. Bizə bir örnəkdir. İmam dua eləyirsə, deməli o işdə xeyir var. Deməli o işdə bir insan üçün dərs var. Deməli bu nəticəni alırıq ki, insan Allahın məxluqları tərəfindən sevilsə, bu böyük bir nemətdir. Gərək bunun qədrini bilək. Bax bu duaların birindədir, ziyarətlərin birindədir ki, İmam Səccad əleyhissəlamın dilindən. Və eyni zamanda İmam Səccad əleyhissəlam Şamda bir xütbə söyləmişdi. O xütbənin bir hissəsində yenə də buna, bizim mövzumuza işarə var. Ki Həzrət o xütbədə buyurur, Əyyuhənnas, Uqtina sittən və fozzilna bi səb'in. Həzrət buyurdu, ey insanlar, biz Əhl-i Beytə 6 şey əta olunub, və 7 şeylə bizə fəzilət verilir. Bu 6 şey hansıdır? Qeynə ilmə. Allah təbarikə və Teala bizə ilm əta edibdir. Vəl hilmə bizə həlimlik, helm əta edibdir. Və səmahə bizə səxavət əta edibdir. Vəl fəsahə bizə fəsahət, məntiq əta edibdir. Və şücaə bizə şücaət əta edibdir. Vəl məhəbbə fil qulubil müminin.
və bizə bir neyməti də əta edib, biz möminlərin qəlblərində məhəbbətliyik, sevilirik. Yəni, möminlər tərəfindən biz sevilirik. Baxın, İmam Səccad aleyhisselam bu sözü ilə insanlara bildirdi ki, möminlər tərəfindən sevilmək özü böyük bir neymətdir. Özü böyük bir istəkdir ki, o hər adama nəsib olmur. O adamlara ki, bu nəsib olub, gərək onun qədrini bilərlər. Əlbəttə, burada bir süni zahirdə bir məhəbbət yaratmaqdır insanların içində. İmam ona işarə eləmir. Baxın, əsrlər keçibdir, illər keçibdir. Biz imamları görmədiyimiz halda, peyğəmbəri görmədiyimiz halda onları sevirik, onlara məhəbbət edirik. Bax, bu məhəbbətdən söhbət gedir. Yoxsa vəzifədən, yaxud suyu istifadə eləyəsən, insanlar yığasən ətrafına, ya pulun çoxdur, pul verəsən, insanları zahirdə özünə məhəbbətli eləyəsən, yaxud başqa-başqa süni yollarla məhəbbət toplayasan, bu məhəbbətdə əlbəttə bu işarə deyil. Bu məhəbbət məhəbbət deyil. Bu zahirdə nəyəsə görə olan bir ülfətdir, ünsiyyətdir. Bu məhəbbətdən söhbət gedir ki, illərlə, illər keçdikcə insanlar ona məhəbbət edir. Necə ki, misal olaraq Peyğəmbəri, Əhl-i Beyti göstərdik və eyni zamanda alimləri göstərmək olar buna. İllər öncə kitablar yazıblar, söz deyiblər, bu günləri insanlar onlara məhəbbət eləyir. Bu günləri insanlar onları sevir, sevimlidirlər insanlar üçün. Bax, o məhəbbətdəndir. Və eyni zamanda Qur'an-ı Kerimin Şura surəsinin 23-cü ayəsində yenə də bu mətləbimizə, məqsədimizə uyğun olaraq dəlil gətirmək olar. Baxın, Peyğəmbərimiz 23 il peyğəmbərlik elədi. O peyğəmbərliyin müqabilində insanlar istədilər peyğəmbərə bir hədiyyə versinlər. Amma Allahu Təbarikə və Teala, baxın, peyğəmbərə nə buyurdu? Peyğəmbərə buyurduğu sözü bax insanlara deyinən, ya peyğəmbər, mən bu peyğəmbərliyin müqabilində sizdən maddi bir şey istəmirəm. Ki, bismillah, qul la əsəlukum əleyhi ədrən illəl məvəddətə fil qurba. Allah buyurur, ya Peyğəmbər, siz insanlara deyin, mən bu peyğəmbərliyin müqabilində, sizə çəkdiyim zəhmətin müqabilində sizdən dünya malından bir şey istəmirəm. Yalnız Əhl-i Beytə məhəbbət istəyirəm. Baxın, bu ayə özü dəlalət edir ki, insanlardan olan məhəbbət özü bir neymətdir ki, Allah-u Təbarikə və Teala bu məhəbbəti Peyğəmbərin o 23 il çəkdiyi o zəhmətin müqabilində qərar verir. Bəs insanlardan məhəbbət almaq, insanların məhəbbətini toplamaq özü böyük neymətdir. Düzdir, dolayısı yolla bu ayədə bu məhəbbət insanlar tərəfindən gələndə Əhl-i Beytə insanların öz xeyrinədir. Amma eyni zamanda bu böyük bir neymətdir və bunun qədrini gərək insan bilə. Yaxud başqa bir ayədə Qur'an-ı Kerimin Məryəm surəsində 96-cı ayədə Allah Təbarikə və Teala buyurur, Bismillahirrahmanirrahim, İnnəl-ləzina amənu və amilu s-salihat səyəcəlu ləhumur rəhman vudda. Allah buyurur, həqiqətən bu şəxslər ki, onlar iman gətiriblər və dünyada gözəl əməllər eləyiblər, səyəcəlu ləhumur rəhman, Allah onların bu imanının, bu salih əməllərinin müqabilində məhəbbət qərar verər. Baxın, əgər bu məhəbbət, əgər bu ülfət neymət olmasaydı, Allah Təbarikə və Teala iman və əməlin müqabilində bu məhəbbəti qərar verməzdi. Allah isə buyurur, bəli, bu böyük bir neymətdir ki, Allah insanların qəlbində ona qarşı böyük bir məhəbbət qərar verər
O məhəbbət onların o imanının və salih əməllərinin əvəzi olacaq. Yaxud başqa bir ayədə bilirsiniz ki, Həzrəti İbrahim Əl-Nəbiyyinə və aleyhi və aleyhissəlamın əhvalatını ki, bilirsiniz, Həzrəti Hacərlə İsmaili ki, gətdi Məkkədə, yəni Məkkə indi şəhər olub, o zaman ki, bir çöl idi, heç nə yox idi, oradakı bir ana, bir körpə balasını Həzrəti İbrahim ki, orada qoydu, buyurdu, Bismillahirrahmanirrahim, İbrahim surəsinin 37-ci ayəsidir. Hazreti İbrahim buyurdu: Rabbi inni eskentu min zurriyetin bi vadin gayri zi zer'in. Perverdigara, mən öz zürriyyəmi, yəni öz övladımı İsmail'i xanımım Hacer'le gəttim bir yerdə, bir məkanda sakin elədim, gayru zi zer'in. Burada heç bir dənə yaşıl bitki yoxdur. Heç nə yoxdur. Qupquru bir yerdir. İndə beytikəl muharrəm sənin evin yanında qoydum. Rabbena li yuqimussalâ fəcəl əfidətən minəl-nas. Bax, bu ayəni oxumaqda məqsədim budur. Buyurur Rabbena, ey mənim Allahım, fəcəl əfidətən minəl-nas. Bunların məhəbbətini insanların qəlbində qərar verir. Təhva ileyhim varzuquhum minəs-səmərat. İnsanları bunlara tərəf yönəl və meyvələrdən bunlara ruzi elə. Bax burada bu insanların məhəbbətini qazanmaq böyük bir nemətdir ki, Həzrəti İbrahim o əzəmətdə olan peyğəmbər Allahdan istəyir ki, Pərvərdigara siz insanların məhəbbətini bunların qəlbində, yəni bunların məhəbbətini insanların qəlbində qərar ver. Baxırsan bu ayələrə, bu hədislərə, bu rivayətlərə həqiqətən insana böyük bir nemətdir ki, Allahın məxluqları onları sevsin. Çünki bunun faydalarını əgər insan düşünsə, insanın bəzən axirətə xeyrini eləyəcək. Bəzən insanın dünyasında xeyir olacaq. Bəzən görürsən cəmiyyətdə əgər bir nəfərə hörmət olunursa, ona ehtiram göstərilirsə, o adam işlərində daha faal olur, daha çalışqan olur, özünü hardasa cəmiyyətə, xalqa lazımlı bilir. Bəzən görürsən ki, bir faal insandır, bir xidmət eləyən insandır, bir iş bacaran insandır, amma insanlar ondan uzaq durduqları üçün şeytan ona məyusluq gətirir, bəzən işindən olur, bəzən şeytan onu alladır. Ona görə də insanların məhəbbətini də qazanmaq böyük nemətdəndir ki, belə ki, bu kişi Peyğəmbərimizdən onu istədi ki, insanlar ona məhəbbət eləsin. Ya hədislərin birində gəlibdir ki, Həzrət buyurur, Mövla Əmirul Müminin Əli əleyhissəlamdandır. Əl-ihsanu məhəbbətun. Ki, hədisin ikinci hissəsində ki, Peyğəmbər buyurdu, birinci hissə fəhsunu ileyhim, insanlara yaxşılıq elə ki, məhəbbət topla. Həzrət burada əl-ihsanu məhəbbətun. İhsan, yaxşı iş görmək özü məhəbbətdir. Yəni, insan yaxşı iş nə qədər görsə, o yaxşı iş səbəb olar ki, insanlar, məxluqlar, hətta qeyri insanlar da insana məhəbbət eləsin. Və Həzrət burada əl-insanu əbdül-ihsan. İnsanlar yaxşılığın quludur. Yəni bir insana yaxşılıq elədin, o insan sənə elə bil itaat eləyir, sənə elə bil qul olur. Əl-ihsanu yəstəbidül-insan. İhsan eləmək, yaxşı iş görmək insanları əbdliyə doğru aparacaq. Yəni sən əgər nə qədər insanlara yaxşılıq eləsən, o insanlar hep belə sənə məhəbbət eləyərlər, sənə ülfət eləyərlər, sənə ünsiyyət qurarlar, sənə etibar eləyərlər. Əl-ihsanu yəstəriqqül insan. Həzrət buyurdu, yaxşı iş görmək, ihsan eləmək insanı qul eləyər. Yəni digər bir insanı. Nə qədər yaxşılıq eləsən,
o qədər o insan sənə məhəbbət eləyər. Əhsin təstəriq. Həzrət buyurdu, yaxşılıq eləyin insanlara, qoy onlar da sizə məhəbbət eləsin. Əhsin ilə mən şəətə və kun əmirəhu. Yaxşılıq elə insanlara, ta onlara əmir ol ginən, onlara ağa ol ginən. Yəni bu mənada Həzrət demir, onları qul elə, özün ağa ol. Yəni bu mənada Həzrət bildirmir. Yəni yaxşılıq eləmək o qədər insanları sizə yaxın eləyər. O qədər insanları sizə məhəbbətli eləyər. Bəzən görürsən, insana yaxşılıq elədikdə insan sənin sözün müqabilində bir söz deməyə utanır. Çünki o məhəbbətdən irəli gəlir. Əhsənul musi təmliquhu. Həzrət buyurdu, pis insanlara yaxşılıq elə, onları əldə ələ gətir. Onlar islah olsunlar. Bel ehsan tumləkul qulub. Həzrət buyurdu, yaxşılıq eləməklə qəlblər ələ gələcək. Bel ehsanı tustarıq qurriqab. Kəm min insanın istəbədən məhəbbə, bəli, ehsanın. Çox insanlar var ki, əgər insan nə qədər yaxşılıq eləsə, ətrafı o qədər insanlarla dolu olar. Və Həzrət buyurdu ki, nə qədər pislik eləsən, insanlar ətrafından dağılacaq. Nə qədər yaxşılıq eləsən, ətrafında insanlar çoxalacaq. Ona görə də Həzrət buyurdu ki, siz insanlara yaxşılıq eləyin, yaxşılıq eləyin ki, məhəbbət qazanasınız. Yaxşılıq eləyin ki, ta inki insanlar sizə məhəbbət eləsinlər, ülfətli olsunlar. Baxın, bu hədislərə insan baxanda həm insan özü bir mənəvi yüksəkliyə yüksəlir, mənəvi cəhətdən yüksəlir. Həm eyni zamanda insanları islah eləmiş olur. Həm eyni zamanda insanları ətrafına toplamış olur. Baxırsan, imamı adam fikirləşir, ilahi, bir imamı görəydim mən. Aya imam bizə vəzifə verir, xeyr. Aya imam bizə pul verir, xeyr. Aya imam bizə nə verir, biz niyə onu sevirik? Çünki imam özü bir ədalət nişanəsi idi. Çünki imamların tarixinə baxırsan, onlar yaxşı işlər görmüşdülər. Çünki yaxşı işlər görmüşdülər, biz onlara məhəbbət edirik, biz onları sevirik, biz onları istəyirik görək. Əgər insan bu yaxşılıqları görsə, şübhə yoxdur ki, ətrafı çoxalacaq və özü böyük bir nemətə malik olacaq. Mən Allahdan istəyirəm, Allahu təbarikə və təala bizi elə şəxslərdən qərar versin ki, insanlar bizi sevsin. Biz o şəxslərdən olaq ki, yaxşı əməl sahiblərdən olaq ki, insanlar ətrafımıza toplaşsın. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.